أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم وكذلك جعلناكم أمة وسطا لتكونوا شهداء على الناس ويكون الرسول عليكم شهيدا Məsəl üçün, bir adam çəkindirirsə, məsəl üçün, bir cəmatdan da çəkindirmək başa düşdü, yəni, məsəl üçün, müsəlman görür. Bir də var, deyir, məsəl üçün, olan arxasında namaz qılmayan, onların ticarət eləmir, onlara salam vermir. Yəni ki, bunu deməkdən o kafir görür, yoxsa necə? Nə cəmatdan? Ox cəmatdan? Aha da, məsəl üçün, bu hansı ki, indi vəziyyətdə, Azərbaycandakı vəziyyət. Bir adam elə çəkindirirsə, onu, yəni ki, təkfir edir, yoxsa necə? Təkfir olsun, bir də təhlil görür də. Çünki üzr istəyirəm, Peyğəmbər s.ə.v. kafirlərdən ticarət edir. Yəni ki, bu dərəcədə belə demək, yəni ki... Ola bilər, yəni ola bilər. Yəni, sən ola, o özün düşüncəsidir, amma həqiqətən bir də təhlil isə, sırf xavarıcı olsun, digər olsan qatı bir də təhlil, yəni onlara ev ki, çünki bir də əhlinin, məsələn, İslam üçün olan zərəri xristiyan və kafirdən daha şiddətlidir. Çünki, məsələn, avam insan görəndə ki, filan kəndisi xristiyandır, yahudidir, ondan işini götürmür də. Amma bunlar isə ortada, saqqal saxlayıb, balaq da belə, görürsən ki, öz zəhərlərini yerə. Bunların ki, məsələn, oyundur da bu. Özlərindən şey çıxardı və ittiham eləmələri bu. Yəni, ittihama gəlirsə, ittiham yox, yəni, faktlara gəlirsə, özlərdə o bidətlərdən ən qədərdir. Bu da yol deyildi o. Yəni, bunlar ev ki, Allah-u Teala unudurlar ki, yəni, özləri ilə seyləmək istəyirlər də. Sözü fitnə yayırlar, amma unudurlar ki, yəni, ucaldan da, qaldıran da, alçaldan da Allah-u Teala-dır. Yəni, o başqa şeylə, yəni, sözlə, o mümkün deyil. Ola bilər nəsə olsun, amma insan yəni, doğru yoluna gedirsə, kiminsə sözü yəni, insanı alçala bilməz. Yəni, ona görə, məsələn, burada tövhid, insanın tövhidi imtihana çəkir, tövhidi yoxlanılır ki, yəni, insanı ucaldan yəni, Allah Teala-dır və o da sözsüz ki, Allah olan qulluğuna, ibadətinə görə, əmrləri yeni qadaqlardan çəkinməsinə görə. Necə ki, Peyğəmbər s.ə.v. əzizdə buyurur da, İnnə Allaha lə yərfa bi hədəl kitabı əqvam və yədav bihə axirə. Allah Teala bu kitabla, bu Qur'anla bəzilərini qaldır və bəzilərini alçaldır. Kim Qur'anı rəhbər tutur, ona əməl edir, qalxır. Yox, kim Qur'anı arxaya atıb, ancaq öz başından danışır, əməl eləmir, alçalır. Ona görə o hədisdə Ömər adına deyir, Məkkənin varisini çağırır və ondan soruşur ki, sən yerinə kimi təyin edərdin? Deyir, İbn Əbzəni. Deyir, o kimdir elə? Deyir ki, o bizim qullarımızdan da, nökərlərdən, qullardandır. Təəccüblərin ki, necə ola bilər ki, qul belə də vəzifəyə təyin olunsun. Deyir ki, o deyir, miras elmini və bir də Quranı yaxşı bilir. Quranı yaxşı bilir. Və onda Ömər adam deyir ki, Peyğəmbər s.ə.v. belə deyir ki, İnnə Allah yarfa bi hədə kitəb axıvam və yada bi hə axıran. Allah tabi kitabından bəzilərini qaldırır və bəzilərini alçalır. Belə baxan, qul idi, Allah tabi yəni qaldırdır da. Yəni, ona görə yol budur. Yəni, kimsə nəsə deyir. Yəni, burada imtihandır ki, yəni, sən nə eləməlisən də bir şeylərə qarşı nə cür cavab verməlisən, reaksiya verməlisən. Əlbək, sən də verirsən, artıq şeylərlə sən özün də batırsan. Necək, İmtiyyə və Rəhmələ deyir ki, əgər sən o cür cavab verirsən, onda sənin də müsibətin həqiqi müsibət olur. Sən bu müsibətdir, sözsüz ki, məsələn, belə şeylər danışılması, artıq şeylər olması, yaxud da əziyyətin olması da. Amma deyir, sən deyir, düzgün qarşılasan, düzgün necə olur? Sən istiğfarla, tövbə ilə də. Sən istiğfarını çoxaldırsan, tövbəni çoxaldırsan, onda o müsibət sənin haqqında neymətə çevrilir. Amma yox, sən də böyle qabağın qarşılığını verirsən sözlə, hərəkətlə, əməllə, onda deyir ki, bil ki, sənin müsibətin həqiqi müsibətdir. Sənin müsibətin nədir? Həqiqi müsibətdir. Ha, sən bunları bilmək mühümdür də. Yəni, bu qaydalar insan evi ki, insanın sinəsinə, qəlbinə bir sərinlik verir də. Bunları bilən. Ona görə sən həmçin deyir ki, məsələn, Peyğəmbər s.ə.v. heç vaxt nəfsi üçün intiqam almayıb. Heç vaxt nəfsi üçün intiqam almayıb. Hansı ki, Peyğəmbər s.ə.v. bütün yaranmışlar içərisində, bütün məxluqat içərisində ən əfzəl insandır.
Və onun nəfsi ən pak nəfsdir. Və ən gözəl əxlağa layiq olan nəfsdir. Ən belə çirkin əxlaqdan uzaq olan bir nəfsdir. Deyir, bununla yanaşı, o cür təmiz, o cür pak nəfsi üçün deyir, intiqam almayıb da. Amma deyir, biz necə ola bilər ki, deyir, bu cür deyir, çirkabla, günahla, eyiblə dolu olan deyir, nəfsimiz üçün intiqam alaqdır. Sən deyir ki, filan deyir, da, məsələn, xırdalamasan, xeyrla sən belə demirsən. Ya bizim bak budur mesela bilim. Ya peygamber olsan peygamber olduğu o cür pak nefsi olduğu halde o cür şerefli nefsi üçün intikam almıyor. Ama biz ise gözen hansı ki bizim nefsimiz ne kadar eyip, çirkap, günahla doldu ama o cür bir nefsi üçün deyir, ya istedik ki yani intikam alınsın. Yerdə qalmasın məsələ. Məsələ axırına kimi. Hə. Peyğəmbər sallallahu əleyhi və səlləm mənim üçün deyilib şairdir, kahindir, dəlidir, məcnun bu kimi sözlər deyilib. Hadi Peyğəmbər sallallahu əleyhi və səlləm heç vaxt çıxıb deməz cəmaat. Məndə elə şey yoxdur ha. Ona görə məsələn insan üzərində üçün yolunu getmək. Allah təala deyir: "Fəstə'bi mə tu'mər və a'rid anil cahilin." Sən deyir, sənə əmr olunanı açıq-aydın de. Haqqı söylə. Və cahillərdən uzaq ol. İnna kafeynakal mustehzi'in. Biz səni istehza edənlərdən, ələ salanlardan, lağ edənlərdən qoruyacağıq. Qoruyan Allah Taala. Sən təki düz get. O şeylər nədir? Onlar insan qorunacaqdır. Hətta onlar deyirlər ki, Muhammedən əbeynə və dinəhu qaleynə. Deyir, biz Muhammedi tərk elədik, yəni ona boyun əymədik və onun dininə nifrət elədik də. Muhammedə deyirlər, onlar müzəmməmən deyirlər. Müzəmməmən əbeynə. Müzəmməm nə deməkdir? Muhammedin əksi. Muhammed təriflənəndir, müzəmməm nədir? Məzəmmət olunan da fikir verən burada onlar nə deyirlər? Muzəmməmən əbeynə və dinəhu qaleynə. Biz müzəmməmi belə də rədd elədik ki, onun dinini nifrət eləyirik. Amma Peyğəmbər sallallahu əleyhi və səlləm nə deyir ki, baxın deyir, Allah Taala onların söyüşünü, onların təhqirini məndən necə çevirir. Onlar ilə müzəmməm belədir, mən isə Muhammedəm. Onlar müzəmməmi söyləyirlər də. Mən isə müzəmməm deyirəm, mən Muhammedəm də. Onlar məsələn deyirlər, mumeyi belə filan kəsdə, mumey. Amma sən də mumeyi deyirsən, onlar mumeyi söyləyirlər. Biz sələf oxana görə sürəkdə. Allah razı olsun, bəsdir. Subhanallah.